Bakıda universitetdə bıçaqlanma hadisəsi baş verib. İki tələbənin sözü bir-birinin boğazından keçmədi. Tərəflər arasındakı mübahisə qanla bitdi. Azərbaycan Dövlət Pedagoji Universitetində bıçaqlanma hadisəsi baş verib. İki tələbə arasında hadisə olub və hadisə nəticəsində tələbələrdən biri bıçaqlanaraq xəstəxanaya yerləşdirilib. Hadisə universitetin sanitar qovşağında baş verib, 3-cü kurs tələbəsi ilə 5-ci kurs tələbəsinin arasında baş verən mübahisə zamanı İbrahimov Rəşad Akiboğlu 23 yaşlı Nəbizadə Yusif Rəşadoğlunu bıçaqlayıb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan Yusif Nəbizadə qan içində xəstəxanaya aparılıb. Azərbaycan Dövlət Pedagoji Universitetinin prorektoru Fikrət Rızayev baş verən hadisəni təsdiqlədi, amma xoşa gəlməz hadisənin nə üstündə baş verməsindən xəbərsiz olduğunu dedi. Bugünə olan məlumata görə zərbə alan tələbənin səhhəti yaxşıdır, problem yoxdur. O bir tələbəsi isə Yusif İbrahimov. Rektor məmurunla daxili nizam intizamı pozduğuna görə universitetdən xaric oldu. Polis araşdırması nəticəsində səbəblər də aydınlaşacaq. Kürək və qarın nahiyəsindən daxilə nüfuz etmiş ağır xəsarətlər alan Yusifin vəziyyəti artıq normaldır. Faktla bağlı cinayət işi açılıb araşdırmalar aparılır. Hürü Əliyeva, Zaur Hacıyev, Space.